UEFA Gənclər Liqasının Çempionlar yolunun birinci mərhələsində Qəbələnin 19 yaşlardan ibarət komandası Moskva Dinamosunu qəbul edəcək. Maçdan əvvəl klubun vitse-prezidenti Fariz Nəcəfov komanda üzvləri ilə görüşüb. Qəbələ şəhər stadionunda baş tutan görüşdə Akademiyanın baş məşqçisi Halim Fıçıcı, Akademiya direktoru müavini Nail Kərimov da iştirak edib. Fariz Nəcəfov futbolçulara qarşıdakı maçda uğurlar arzulayıb, onların problemləri ilə maraqlanıb. Bu görüşün sizdə təzyiq yaratmasını istəmirəm. Nəticədən asılı olmayaraq sizinlə fəxr edirəm. Əsas məqsədimiz sizi əsas komanda və milli komanda hazırlamaqdır. Bu çempionatdakı oyunları məşhur klubların skautları izləyəcək. Xaricə çıxış şansı qazanacaq istənilən futbolçuya kömək etməyə hazırıq. Mümkün